aktyor Erol Demiröz dünyasını dəyişib. Bir az Türk mətbuatına istinadən bildirir ki, o 81 yaşında vəfat edib. Erol Demiröz'ün ölüm xəbəri haqda bir neçə məşhur aktyorlar və müğənnilər paylaşım ediblər. Xalq artisti Ağadadaş Ağayev Türkiye'nin İstanbul şəhərində özel xəstəxanalardan birinə yerləşdirilib. Milli Az xəbər verir ki, bu barədə Unikal.org saytı məlumat yayıb. Bildirilib ki, xərçəng xəstəliyindən əziyyət çəkən xalq artisti əməliyyat olunub.